Hamiləlik kontrolu planı gələcəkdə sağlam hamiləlik və sağlam körpə deməkdir. Əlbəttə, ilk öncə 6-cı, 10-cu həftələrdə hamilə qadınların müayinəsi zamanı ultrasəs müayinəsi, ginekoloqun baxışı və qanın ümumi analizi, sidin ümumi analizi, torç paneli, hepatit testləri, tiroid testləri verilməlidir. Hamiləliyin 11-ci, 14-cü həftələrində isə Edward, Patau, Down sindromları və digər xromosom anomaliyalarını inkar etmək üçün və bir də həmçinin ultrasəs müayinəsi zamanı ənsə qalının ölçümü ilə birlikdə ikili kombinə testi verilməyi biz hamilələrimizə tövsiyə edirik. Lakin son dönəmlərdə fetal diniatesi, yəni NIPT test ikili testdən daha çox diaqnostik əhəmiyyət daşıdığı üçün 10-cu, 14-cü həftələr arasında isə bu testi verməyinizi önəririk. Hətta bu test zamanı biz cinsiyyəti də təyin etmiş oluruq. Sonraki etapdakı kontrollarınız isə belə olacaqdır. 18-ci, 24-cü həftədə hamilələr üçün Doppler müayinəsi, yəni fetusun anatomik dəyərləndirilməsi müayinəsindən keçməlidir. 24-cü həftədən isə hamilələrə şəkər yükləmə testinin verilməsi məsləhətdir. Və əziz hamilələr, bir də unutmayın, birinci trimestrdə dəyərləndirdiyimiz torç panelini həmçinin 30-cu həftədən də sonra dəyərləndirmək məsləhətdir. Siz əgər vaxtında hamiləlik kontrolundan keçərsinizsə, bu həm sizin sağlığınız üçün, həm də doğulacaq körpəniz üçün çox vacibdir.